Özümə güvənirdim, məşqimə güvənirdim. Özümə çox inanırdım. Yəni bilirdim ki, mən çox məşq eləmişəm. Qolum olmayacaq, ayaqlarımla qalib gələcəm. Heç bir rəqibimdən ümumiyyətlə çəkinmirəm. Dünya çempionatı ağır sınaq gözləyir bizi. Bütün məşqçilər məndən qızıl medal gözləyir. Biz şəhidlər vermişdik, mən məğlub olmağı düşünmürdüm. Mənə deyirdilər ki, sən o döşəyə qaçan deyil, mənə uduzmuşdur. Gümüş medalla qızıl medal arasında yerlə göy qədər fərq var. Özümə güvənirdim, məşqimə güvənirdim, elədiyim məşqlərə, çəkdiyim əziyyətlərə güvənirdim. Özümə çox inanırdım, yəni bilirdim ki, mən çox məşq eləmişəm, yəni bilirdim, qələbə qazanabım, tam əmin idim. Artıq gümüş medalın, elə deyəm, dadını bilirdim. Amma gümüş medalla qızıl medal arasında yerlə göy qədər fərq var. Ona görə ayrı bir motivasiya ilə çıxmışdım, yəni heç bir rəqibimdən ümumiyyətlə çəkinmirəm. Yəni ona görə də çox gözəl hazırlaşmışdım. Şükürlər olsun ki, qələbə qazandım. Gürcüstanda məşq planlaşında dizimdən zədə aldım. Belə bir psixologiya yaratdım özümdə ki, dizim olmayacaq, qolumla qalib gələcəm. Qolum olmayacaq, ayaqlarımla qalib gələcəm belə. Palikaya güləşən bir idmançı deyiləm. İstərəm ki, güləş nümayiş elətdirim, hər kəs məni izləsin. O bayrağı götürüb qaçmaq, himnimizi səsləndirmək deyərdim. Kariyeramda mən üçün ondan gözəl bir his ola bilməz, yəni o hissləri heç nə ilə ifadə edə bilmərəm. Qarşımızda da dünya çempionatı ağır sınaq gözləyir bizi. Bildiyiniz kimi lisensiya xarakterli dünya çempionatı olacaq. Əsas bizim hədəfimiz Serbiyada keçiriləcək dünya çempionatıdır. Ora çox iddialı yollanacağım. Bütün məşqçilər məndən qızıl medal gözləyir və istəyirəm ki, ən yüksək şəkildə bu ili yekunlaşdırım və Olimpiya çempionatına ən iddialı şəkildə gedim. Bu idmana kətdə getmişəm, Qaradağlı kəndində. Mənim böyük qardaşım var, Vəfadar Cəfərov. Ona baxaraq, ona baxıb həvəslənərək, atam onu aparırdı, mənə də yanında aparırdı, balaca uşaq vaxtı. Aparırdı məşqə baxın, baxa-baxa-baxa-baxa da ağlayırdım ki, evdə mən aparım idmanı. Axırda ilə atam da ikimizi də apardı, qoydu idmanı. Güləş bizim dədə-baba idman növümüzdür. Bizim kətdə də, bizim Astara rayonunda da hər 10 insandan ən az 6-7-si güləşlə məşğuldur. Yəni, mən güləşə getməmişdən qabaqda bizi yəni valideynlərimiz, qohumlarımız kimləsə götürüb güləşdirirdi, hansısa bir ya balaca qardaşla, ya kimləsə güləşdirirdi. Belə çox maraqlı gəlirdi mənə, yəni heç vaxt güləşə getdiyim üçün peşman olmamışam. Həsən Əliyev, mən balaca olanda gəlirdi internata, orada güləşirdi, yerirdi, dəhşət çox istəyirdim balaca vaxtdan elə. Elə oldu ki, gəldik, zborlarda bir otaqda qalırdıq. Həmin momentlərdə deyirdim ki, müəllim, at da idmanı at, gəl mənə məşq et belə. Elə oldu ki, elə idmanı atdı, gəldi məşqçi oldu, mənim üstümdə işlədi. 2008-2009-cu ildə, yəni bu mövsümlərdə başlamışım idmana. Kumerimi nəzərdə tutarsa, yəni Cəbrail Həsanovdur. Biz onunla eyni kənddənik. Cəbrail Həsanov o həmin vaxt səhv edirəm ki, gənclər arasında dünya çempionu oldu. Mən ona televizordan canlı baxırdım. Yəni çox xoşuma gəldi. Yəni mən də özümə söz verdim ki, mən də güləşçi ola bilərəm. Yəni güləşə getdiyim ilk gündən bəri özümü ona oxşatmaq istəmişəm. İstər xarakter cəhətdən, istər nəticələr cəhətdən. 2021-də Ufada dünya çempionatının finalında gənclər arasında Erməni ilə qarşılaşmışdım və mənə belə bir söz deyirdilər, orada döşəyə qaçaraq çıxdım. Mənə deyirdilər ki, sən o döşəyə qaçan deyil, mənə uduzmuş. Dizdə, döşəkdə gücümüzü göstəririk. Onlar kimi, məsələ, bayraq yandırmaqla yox, ya hansısa bir acizlik əlamət olaraq yox. U23 Dünya Çempionatında da erməni idmançısının üzvə gəldim, 4-də 1 finalda. Əlbəttə ki, o həm Şuşanın alınması günü idi, biz şəhidlər vermişdik, mən məğlub olmağı düşünmürdüm. Əlbəttə ki, ayrı bir motivasiya ilə çıxırsan, yəni məğlub ola bilməzsən. Kiməsə uduzum, amma buna uduzmaq olmaz, qətiyyən uduzmaq olmaz. Yəni, sənin qürurun imkan vermir ki, nə qədər şəhid vermişik, ən azı onların valideynləri bizi izləyə bilər. Yəni, ona məğlub olmaq olmaz. Əlimizdən gələn artıq nedir ki, erməni idmançısı üzərində qələbə qazanaq. Rafiq Hüseynov Avropa çempionatında ən yaşlılarından biri idi. Ondan sonra Talih idi, Talih Məmmədov. Yaş öz sözüm deyil. Bizim yaşlı idmançılar gedəndən sonra arxasında gənc nəsil dayanır, hazırlaşırlar. Onlar da gözləyirlər ki, məsələ Rafiq Hüseynovdur, Talih Məmmədovdur. Onlar kariyerasını bitirdikdən sonra gəlib onların yerini tutsunlar. Nazirəddin Bayramov, gözləyir ki, Hacı Əliyev
kariyerini bitirsin, o gelsin de yansın onun yerinden. Talih Mehmet'in bugünkü gün 33-34 yaşı var, Eldeniz Aziz'in 35 yaşı var ama hala da yani dünya çempiyonu hala da məqsədləri var. Hala da tarix yazmağa devam edirlər. Belə deyirdim ki, bizim hala da onlara ihtiyacımız var. Ama müəyyən bir yaşdan sonra yəqin ki, Olimpiya oyunlarından sonra bir çoxları idmanı tərk edəcəklər. Hacı Əliyev idmandan gedəndən sonra 65 kilogramda bizim çox güclü idmançılarımız var. Əli Rəhimzadə, Zirəddin Bayramov artıq Avropa istər dünya çempionatında onlar öz sözünü demiş idmançılardır. Düşünürəm ki, gənc nəsil yetişir. Biz olmasaq belə, yəni bizləri əvəz edəcək bir idmançılar var. Mən özüm də gəncəm, mənim 24 yaşım var. Düşünürəm ki, mən də bundan sonra 2028-ci il Olimpiya oyunlarına qədər güləşə bilərəm. Heç vaxt özümü məşhur hiss etməmişəm. Sadə olmalıdır idmançı. Yəni biz də onları böyüklərdən baxıb nümunə götürmüşük. Onlar heç vaxt özlərini elə aparmayıblar. Biz də özlərimizi elə aparmayacaq. Amma elə idmançılar var ki, baxırsan ki, yəni heç bir nailiyyət yoxdur, heç bir uğur da əldə etməyib, amma özün elə göyündən aparır ki, göy bundan yoxdur. Mən məşhurluq hissi yaşasam, bir qədər məndə rahatçılıq yaranacaq. Ona görə də istəmirəm hələ ki, yaşayam. İnşallah ki, Olimpiya çempion olaram. Bir dəfə yox, iki dəfə Olimpiya çempion olaram. İnşallah ki, ondan sonra biraz yaşamaq olar o hissi.